Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. Evvelki hadiselere göre havada müayyen gerginlik var. Mənfi enerjini bırakın ve yaxşı şeylere dikkat yetirin. Bugün seyahat için ideal gün değil. Mümkünse seyahat planlarınızı təxirə salın. Əgər bacarmırsınızsa, hər şeyə hazır olun, intuisiyanızın səsinə qulaq asın. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün aktiv olun. Əvvəllər əldə etdiyiniz təcrübədən yararlana bilərsiniz. Yaradıcılıq üçün əlverişli zamandır, güc və enerjiniz az deyil. Planlarınızdan imtina etməyin. Niyyətləriniz bəzilərinə absurd təsir bağışlasa da geri çəkilməyin. Ehtiyac yaranarsa, səbrlə gözləməyi bacarın. Sakit, soyuqqanlı, təmkinli olun. Gereksiz hisslərə qapılaraq özünüzlə yanaşı, ətrafınızdakı insanları da nigaranlığa düçar etməyin. Bugün təşkilatçılıq işləriylə həyatınızı rəngləndirmək istəyəcəksiniz. Sizin üçün vacib olan dostlarla danışmalısınız. Maliyyə məsələlərində arzuladığınız bolluğa çatmaq üçün vaxt lazım ola bilər. Çox çalışmalısan. Günün ikinci yarısında işgüzar fəaliyyətlə yanaşı, şəxsi münasibətlərə də nəzər salmaq olar. Situasiyanın zayıf ve üstün cihetlerini değerlendirerek bazı prosedurları değişebilirsiniz. Sevdiğiniz insanlarla münasibetlerde teşebbüskar olun. Səmimiyet ve karşılıklı saygı çok önemlidir. Günün ikinci yarısında en ağır problemi, müşkül meseleni üzbəüz söhbette sözmek olar. Küçük planlaştırmadan yan kaçmayın. Təmir, yaşam arealının rekonstruksiyası için münasib zamandır. Akşam saatlerinde evden çok uzağa gitmeyin. 18 ve 9 rəqəmləri bugün şanslı nömrələriniz olacak. Avtomobil almaq için alışverişe gitmeyin, güzel ideyalarınız yaranacak ve yakınlıkta planınızın hayata geçirilmesine kömök etmeye hazır olan insanlar az olmayacak. Çok plan qurmayın. İstirahat etmek için yaxşı vaxtdır. Köhnə dostlar ve diğer yakın insanlarla ünsiyet sizi sevindirecek. Eğlenceli olacak ve dərhal özünüzü daha şen ve enerjili hissedeceksiniz. Jupiter bugün size yaxşı enerji gönderir. Günün sonunda gözlənilməz gelir elde edeceksiniz. Bugün yatmakta çetinlik çekebilirsiniz. Tez yatın. Özünüzü hem şekinden biraz daha məyus hissedeceksiniz. Bu kariyeranıza, münasibetlerinizə ve sağlamlığınıza təsir edebilir. Buğa. Bütün sevgi hikayeleri rahat olmur. Münasibetinizin müəyyən bir tərəfiyle mübarizə aparırsınızsa, partnerunuzla danışın. Səyahət planlarınızı dostlarınızla uyğunlaşdırmaqda çətinlik çəkirsinizsə, planı hamıya uyğunlaşdırın. Günün ilk yarısında yaranan kiçik çətinliklər və problemlər əhvalınızı poza bilər. Hansısa əşyaları unutmaq, itirmək riski var, görüşməli olduğunuz insanlar gecikirlər. Sənədlərin qeydiyyatında çətinliklər yaranır. Baş verənlər sizi sinirləndirməsin. Belə hadisələr yaşamınızda önəmli rol oynamayacaq. Sakit, soyuqqanlı olsanız, gün yaxşı keçəcək. Tələskənlik və vurnuxmaya yol verməyin. Mühüm işləri təxirə salmayın. Hisslərdə səbatlı olun, yaxın ətrafınızdakı insanlarla rəvan davranın, iş həyatınızdakı səylərinizin sizə gətirəcəyi prestiji unutmamalı və gələcəyə sərmayə qoymaqdan çəkinməməlisiniz. Kariyera evinizdə Saturn güclü işlərə imza atacağınıza işarə edir. Qorxmamalısan, günə ciddi məsələləri həll etməklə başlaya bilərsiniz, səhv etməyəcəksiniz, necə hərəkət edəcəyinizi tez anlayacaqsınız. Nağd daxil olmaları və sərfəli sövdələşmələr mümkündür. Həmçinin maraqlı iş təklifləri ehtimalı da var, işgüzar səfərlər uğurlu olacaq. Daha sonra qayğılardan qaçmaq, yaxşı vaxt keçirmək fürsəti yaranacaq. Onu əldən verməyin. Dostlarla görüş sizi ruhlandıracak, romantik görüş ise gözlediğinizden de yaxşı keçecek. Akşam teatra veya konserte gidebilirsiniz, şüphesiz ki çoxlu canlı təsiratlar alacaksınız. Tərəfdaşlığa başlamaq olar. Bir zamanlar xətrinizə dəyən veya problemler yaradan insandan gəfil xəbər alacaksınız. O, günahının bağışlanmasını istəyir. Şəxsi münasibətlərdə köklü şəkildə neyse dəyişmək istəyirsinizsə, tələsməyin. Qəti addımlar veya qərarlar üçün əlverişli zaman deyil. Səhhətinizdə kiçik problemlər yarana bilər. Yaxınlarınız sizi sevindirməyə çalışırlar. Onlardan sürpriz istisna deyil.
maraqlı tanışlıq ola bilər. Axşam saatlarında tədbirə və ya məclisə dəvət ala bilərsiniz. Yuxarıdan aşağıya enin. Həmkarınız bu gün sizə maraqlı xəbərlər göndərə bilər. Bunun mühakimənizi bulandırmasına imkan verməyin və yeni iş həftəsinə müsbət enerji ilə başlayın. Əgər özünüzü stresli və ya narahat hiss edirsinizsə, nəfəs almaq üçün günün bir neçə dəqiqəsini ayırın. Əkizlər. Əkizlər sosial şəbəkədə kiminləsə flört edə bilərlər. Münasibətlərinizdə böyük bir problem olduğunu hiss edirsiniz. Dəyişən şərtlərə və fərqli nüanslar kəsb edən situasiyaya alışmağa çalışın. Uyğunlaşmaya zərurət var, amma saxtakarlıq etməyin, maskalı insan təsiri bağışlamayın. Peşəkar fəaliyyətlə yanaşı, şəxsi münasibətlərdə praqmat davranın. İşgüzar aktivlik səviyyəsi aşağı olacaq. Amma tənbəllik və süslüyün öhdəsindən gəlin. Astagəl olmayın. Yaranan imkanlardan yararlanın. Situasiyanı dəyərləndirərək maraqlarınızın təminatına çalışın, yaxın dostlarınızla əməkdaşlıq edəcəyiniz gün. Öz-özünə işə başlayan biri olduğunuz üçün dəyişən şərtlərlə ayaqlaşmaqda çətinlik çəkə bilərsiniz. Şəxsi əlaqələrinizi isti saxlamalısınız. Alış-verişdə bədxərclik etməyin, bugün nə edəcəksinizsə edin, amma unutmayın ki, tələsməməlisiniz. Hətta adi işlər də çox vaxt apara bilər. İş yoldaşlarınızın uğursuz səhvləri nəticəsində gözlənilməz gecikmələr yarana bilər. Onlardan narahat olmamalısınız, hər şeyi necə düzəltməli və vəziyyəti yaxşılığa doğru necə dəyişdirməli olduğunuzu tez başa düşəcəksiniz. Müsbət tendensiyaların təsiri zaman keçdikcə daha da güclənəcək. Günün ikinci yarısı çoxlu yeni imkanlar açacaq, təşəbbüsü ələ almaq, yeni nəsə etmək üçün əlverişlidir. Bununla belə köhnə ideyalara da qayıda bilərsiniz, ulduzlar, şübhəsiz ki, onları həyata keçirməyə kömək edəcəklər. Yaxınlarınızla münasibətlərdə rəvan olun, qarşılıqlı iradlara və tənqidə aludə olmayın. Köhnə səhvlər və incikliklər gündəmə gətiriləcək. Yeni ideyalarınızı dəstəkləməyəcəklər. Axşam saatları fiziki iş və ya sükan arxasında çox vaxt keçirmək üçün əsla uyğun deyil. Hisslərin əsiri olmayın. Günün ikinci yarısında yaxınlarınızın və ailə üzvlərinin dəstəyi ilə istənilən maneəni keçə bilərsiniz. Hücumları dəf edin. Biznesdə ehtimallara bel bağlamayın. Səbrli olun. Yaxşı olar ki, ikiniz bu haqda danışıb həll yolu tapasınız. Bugün şanslı rənginiz açıq yaşıldır. Bugün şanslı nömrələriniz 9, 7, 6 və 99-udur. Bununla belə investisiya etmək tövsiyə edilmir. Bugün iş sizin üçün biraz darıxdırıcı olacaq, amma yenə də soyuq gün olacaq. Siz daha yaxşı maliyyə seçimləri edirsiniz və bu, bank hesabınızda görünməyə başlayır. Yağlı və şəkərli qidalarla həddindən artıq yüklənmədiyinizə əmin olun. Ehtiyatlı olun, çünki bu, yadda saxlamağınız lazım olan bir şeydir. Xərçəng. Son vaxtlar münasibətlərinizə çox sərmayə qoymusunuz. Özünüzə bir dəqiqə vaxt ayırın, adi günlərdən fərqli olaraq bugün yaxşı tanımadığınız insanlara inana bilərsiniz. Xəyallara qapılmayın, namərdin şirin dilinə yanmayın. Bütün qüvvə və potensialınızı irreal məsələləri həll etmək cəhdlərinə tükətməyin, maraqlı iş tapıla bilər. Həmin işə diqqətli yanaşın. Bilik və bacarıqlarınızı nümayiş etdirin. Rəqibləri üstələmək üçün aktiv davranın. Nə isə öyrənə biləcəyiniz insanlarla təmasları intensivləşdirin. İşgüzar maraqlarınızı bölüşən insandan faydalı məlumat ala bilərsiniz, xəyallarınızı həyata keçirmək üçün əməkdaşlığa ehtiyacınız olsa da, ətrafınıza inamsızlıq nümayiş etdirirsiniz ki, ondan qaçınmaq olmaz. Maddi dəyərlərinizə şübhə etmək üçün şərtləri yenidən əlaqələndirə bilərsiniz, vaxtınızı xırda işlərə sərf etməsəniz, çox şeyə nail olacaqsınız. İntuisiyanıza qulaq asın, o indi nəyə diqqət yetirməli olduğunuzu və nəyin sonraya təxirə salına biləcəyini sizə xəbər verəcək. Ətrafınızdakı insanlar işlərinizə həmişəkindən daha tez-tez müdaxilə edə bilərlər və bəzən bu, bezdirici olacaq. Bununla belə, emosiyalarınızı idarə edin və baş verənlərdən maksimum yararlanmağa çalışın. Gün mühüm maliyyə məsələlərini həll etmək, sövdələşmələr bağlamaq üçün münasibdir. Risk etməyəcəksiniz və bu, ən yaxşı strategi olacaq. Bunun sayəsində siz itkilərdən qaça biləcəksiniz. Həddən ziyadə emosional olmayın. Hisslərinizi bölüşəcək insanları müəyyənləşdirin. Əks təqdirdə naqolay vəziyyətə düşə bilərsiniz.
Yaşda sizdən xeyli böyük olan insanla təmaslarda diqqətli və sahib olun. Axşam saatlarında yeni işə başlamayın. Günün ikinci yarısında hədəfə çatmaq üçün imkanlarınızdan yararlanaraq optimal variantı seçin. Belə də inkişafın yeni səviyyəsinə nail olacaqsınız. Mühüm işlərin görülməsini təxirə salmayın. Yaxınlarınızdan birinin köməyinizə, yardımlarınıza ehtiyacı var, ona arxa olun, dəstək verin. Subay xərçəng bürcləri oğlaqlarla yaxşı yola gedirlər. Əgər iş üçün səyahət edirsinizsə, bəzi çətin vəziyyətlərə hazır olun. Çox güman ki, diqqətinizi cəmləmiş və motivasiyalı hiss etməyəcəksiniz. Jupiter sizə yaxşı enerji göndərir. 6 və 38 rəqəmləri sizə çoxlu maddi uğurlar gətirəcək. Sizə indi etdiyinizdən daha çox uyğun gələn yeni bir iş yeri açılıb. Seçimlərinizin nə olduğuna baxın. Çox tezliklə böyük bir gəliriniz olacaq. Şir. Şirlər sevgi və yaxınlıq əhval ruhiyyəsində hiss edirlər. Subay şir bürcləri iş yerindən kimsə ilə flört edə bilər. Bu sizə müəyyən problem yarada bilər, risk etmək olar. Avanturalara qapılmadan bütün variantları dəyərləndirsəniz, problemin asan, hətta ilk baxışdan primitiv yolunu görə bilərsiniz. Ağır fiziki işdən çəkinməyin. Emosional olmayın, ağır və həlli çətin təsir bağışlayan problemin çözümü üçün münasib zamandır. Təsir altına düşməyin, avanturalara uymayın. Sizi aldatmağa çalışırlar. Nə istədiyinizi dəqiq müəyyənləşdirin, məqsədə doğru ən qısa yolla hərəkət edin. Maliyyə və ya əmlak məsələlərinin çözümündə tələsik qərarlar verməyin, gücünüzü ortaya qoyacaq işin ardıncasınız. Günəş təpə evinizdən keçir. Sərhədlərinizi genişləndirmək istəyirsiniz. Kariyeranızda yeni inkişaflar olacaq. Bugün istəklərinizi asanlıqla ortaya qoyacaqsınız, tələsməyə dəyər. Günün başlanğıcı əlverişli olacaq və çox şeyə vaxtınız qalacaq. Ən vacib işlərdən başlamağa dəyər. Çətin məsələləri həll edəcək, əvvəllər hamını çaşdıran problemlərin öhdəsindən gələcəksiniz. Faydalı bir şey öyrənmək, təcrübəsi tezliklə işə yarayacaq insanlarla ünsiyyət qurmaq imkanı olacaq. Günün ikinci yarısı da yaxşı keçəcək, lakin bəzi yorucu işlərdənsə istirahət etmək üçün daha münasibdir. Dostlar, şübhəsiz ki, maraqlı bir şey təklif edəcəklər. Onlarla ünsiyyət sizə gündəlik qayğılardan qaçmağa kömək edəcək. Yaxşı gəlir əldə edə bilərsiniz. Sənədləşdirmə məsələləri üçün əlverişli zamandır. Günün ikinci yarısında problemlər yaranacaq. Yaxınlarınızla ünsiyyətdə güzəştlərə getməyi bacarın. Xırda, önəmsiz məsələlərdə inadkarlıq etməyin. Əsəb gərginliyi axşam saatlarında baş ağrıları yarada bilər. Günün ikinci yarısı maliyyə və əmlakla bağlı nüansların çözülməsi üçün əlverişlidir. Müzakirələrdə əlavə təminat istəyin. Etibarsız insanlara inanmayın. Şəxsi münasibətlərdə sirlərin faş olması təmaslara sərinlik gətirə bilər. Şayələri həqiqət saymayın. Şanslı rəqimləriniz bugün 89, 18, 20 və 6 olacaq. Yaşıl sizin şanslı rənginiz olacaq. Söhbət pula gəldikdə heç vaxt narahat olmayın. Yeni müştəri əldə edə bilərsiniz. Özünüzə və təhsilinizə investisiya qoymaq imkanınız varsa, bunu edin. Hər hansı bir xroniki ağrınız və ya xroniki xəstəliyiniz varsa, bugün özünüzü bir qədər pis hiss edə bilərsiniz. Əgər bu problemləri yaşamayan birisinizsə, sağlamlığınız yaxşı olacaq. Həyatın həqiqəti budur ki, bəzən yaxın insanlar səni incidən sözlər deyirlər. Əgər üzr istəsələr və bu öhdəsindən gələ biləcəyiniz bir şeydirsə, onları bağışlamağa çalışın. Qız 9-cu genişlənmə evinizdə sevgi planeti olan Venera ilə daha dərin bir şeyə can atırsınız. Bu, münasibətdə növbəti addımlar və ya yenidən əlaqə qurmaq mənasına gələ bilər. Kimsə öz gündəmini irəli sürürsə, hər şeyi sizin perspektivinizlə görməyə çalışın. Axtardığınız dəyişiklik gəlir və siz artıq hazır və bacarıqlı olacaqsınız, gün narahatlıq, əndişə və həyəcan vəd edir. Amma ümumiyyətlə, hər şey pis deyil. Peşəkar fəaliyyət sahəsində yeni işlərə və layihələrə başlamaq olar. Qeyri-standart fəaliyyət variasiyaları uğura nail olmağınızı şərtləndirəcək. Hansısa məclis və ya toplantıda qarşılaşdığınız insandan indi qəfil işgüzar təklif alacaqsınız. Ailə üzvlərindən birinin problemini həll edin, praktik səciyyəli işləri yerinə yetirmək üçün əlverişli zamandır.
Proseslərdə qayda yaratmağa çalışın. Situasiya nəzarədən çıxarsa, onu məcraya qaytarmaq üçün aqressiv, spontan addımlar atmayın. Səfər və ya səyahət sizi usandıra bilər. Müsbət emosiyalar azdır, özünüzə nəzarəti buraxmalısınız. Sistemli təbiətinizin gətirdiyi məsuliyyətlər sizi boğmuş ola bilər. Bir çox fəaliyyətlərdə iştirak edə bilərsiniz. Maddi imkanlarınızı məhdudlaşdırmaq sizi yoracaq, gün maliyyə məsələlərinin həlli sövdələşmələr üçün əlverişlidir. Maliyyə məsələsinə gəlincə səhv etməyəcəksiniz. Danışıqlar uğurlu olacaq, şirnikləndirici iş təklifləri istisna edilmir. Bəzi qızların kariyera pillələrində yüksəlmək şansı olacaq. Günün ikinci yarısında diqqətinizi ailə məsələlərinə yönəltməli olacaqsınız. Ola bilər ki, qohumlardan birinin köməyinizə ehtiyacı olsun. İntuisiyanız sizə son vaxtlar anlaşmadığınız insanlarla necə davranacağınızı söyləyəcək. Axşam romantik bir görüş üçün uyğundur, çox canlı emosiyalar verəcək. Günün ikinci yarısında illüziyalara qapılaraq düşünülməmiş addımlar atmayın. Hisslərin əsirinə çevrilməyin. Yaşam potensialının səviyyəsi yüksəkdir. Əhvalınız pis deyil. Fiziki iş məsləhətdir. Rəğbət bəslədiyiniz insanla günün ikinci yarısında səmimi danışmaq imkanı yaranacaq. Biznesə başlamaq, indiki rutin, bezdirici, az gəlirli işdən qurtulmaq istəmirsiniz. Hər hansı bir xəstəliyin qarşısını almaq üçün əlinizdən gələni edin. Bədəninizdə bir şey əskikdirsə, yaxşı yeyin və yaxşı bir yuxu yatdığınızdan əmin olun. Problemlərdən danışdığınız üçün peşman olmayacaqsınız, əslində özünüzü gümrah hiss edəcəksiniz. Tərəzi. Tənha tərəzilər balıqları cəlb edir. Təbiətcə özünüzə və ortağınızın həyatına həyəcan qatmağı xoşlayırsınız. Çox cəlbedici bir xasiyyətiniz var ideya və təkliflərin heç də hamısını geniş müzakirəyə çıxarmağa dəyməz. Çalışdığınız kollektivdəki abhava xüsusi önəm kəsb edir. Həmkarlarınızla münasibətləri normallaşdırın. Rəhbərliklə kəskin mübahisə etməyin, işlərin gedişatı pis deyil. Ruhdan düşməyin, əhvalınızı pozmayın. Məqsədlərdən birinə çata bilmirsinizsə, günahı başqalarında, situasiyada aramayın. Düşündüyünüzü əldə edə bilərsiniz. Maliyyə məsələlərini həll etmək üçün münasib gün deyil. Bütün amilləri nəzərə almaq, optimal strategiyanı müəyyənləşdirmək asan deyil. Bugün şəxsi ambisiyalarınıza görə çevrənizi qıra bilərsiniz. Hər şeydə öz biliyinə güvənirsən. Siz orijinal ideyalarla çıxış edirsiniz. Kariyeranıza töhfə verəcək insanlarla görüşmək üfüqlərinizi genişləndirəcək. Günün ikinci yarısı romantik görüşlər üçün əlverişlidir. Sevdiyiniz insanla mümkün qədər çox vaxt keçirməyə çalışın. Dostlarla təmaslar sizə xoş anlar bəxş edəcək. Yaşam potensialının səviyyəsi yüksəkdir, gün çox məşğul olacaq. Çox şey etməli olduğunuzu anlayaraq boş yerə vaxt itirməyəcəksiniz, ən vacib işdən başlayacaqsınız. Çətin söhbətləri təxirə salmayın, səhər onlar üçün uyğun zamandır. Əvvəllər heç başa düşmədiyiniz insanlarla nə qədər tez ümumi dil tapa bildiyinizə özünüz də təəccüblənəcəksiniz. Günün ikinci yarısı gözlənilməz hadisələrlə nəticələnəcək. Yəqin ki, onlara görə planlarınızı dəyişməli olacaqsınız. Bu barədə narahat olmamalısınız, bütün ən vacib işlərin öhdəsindən vaxtında gələcəksiniz. Axşam saatlarında gəzintiyə çıxın. Fərdi arealınıza kənar müdaxilələrə imkan verməyin. Dəyər verdiyiniz insanların maraqlarını nəzərə alın. Təcrübəli insanın məsləhətlərindən yararlansanız, daha sürətli irəliləyişə nail olacaqsınız. Axşam saatlarında əylənin. Tezliklə səyahət etməyi planlaşdırırsınızsa, yola düşməzdən əvvəl sağlamlığınızı yoxlamaq daha yaxşı olar. Nəyə allergiyanız olduğunu da yoxlayın. Bugün maliyyə sahəsində uğurlarınız olacaq. Yupiter arxanızdadır. Müdirinizin və ya rəhbərinizin işinizi tərifləməsi ehtimalı yüksəkdir. Həmkarlar bir az qısqanc ola bilər və bu işdə müəyyən gərginliyə səbəb ola bilər. Bugün sizin zəif nöqtəniz mədənizdir. Boş kalorilərdən qaçın və yaxşı və qidalı bir şey yiyin. Bugün sizi narahat edən şeylər haqqında dostlarınız və ya ailənizlə danışın. Onun sizə yaxşı məsləhəti var. Əqrəb. Evli əqrəb bürcü ən yaxşı günlərini partnyoru ilə yaşayacaq. Bir-birinizə aşiq olduğunuzu xatırlayın. Bu gündən həzz alın.
Tənha əqrəblər həyatlarında yeni bir oxatan bürcünə meyil edəcəklər. Səyahət edərkən həmişə özünüzlə xəritə gətirin, çünki həmişə internetə çıxışınız olmaya bilər. Həmişə ən pisə hazır olun. 10 rəqəmi uğurludur, günün ilk yarısı ən mürəkkəb problemlərin həllində uğur vəd edir. Dürüst qərarlar qəbul etmək üçün yaşam təcrübənizdən, peşəkar məcazlarınızdan yararlanın. Yeni layihəyə başlamaq üçün əlverişli zamandır, təşəbbüskar olun, illüzor təsir bağışlayan hədəfə doğru ilk adımı atmaqdan çəkinməyin. Bir müddət sonra etibarlı müttəfiq və ya yardımcıya çevriləcək insanla tanış ola bilərsiniz. Yeni biznes layihənin perspektivlərini, təfərrüatlarını müzakirə edin, emosional tələblərinizlə həddi aşdığınız zaman özünüzü narahat etməyin mənası yoxdur. Həddini bilsəniz də ehtiraslarınız üzündən həyəcanınızı tarazlaya bilmirsiniz. Siz başlanğıclarda çox israrlısınız, gün müəyyən çətinliklər gətirə bilər, ancaq yaranmış problemlər sizi narahat etməyəcək. Planladığınız işlərdən əl çəkməyəcəksiniz, heç kim bu işdə kömək etmək istəməsə belə planlarınızı həyata keçirməyə çalışacaqsınız. Boş mübahisələrə vaxt itirməkdənsə diqqətinizi faydalı işlərə yönəldəcək və onlarda uğur qazanacaqsınız. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri üstünlük təşkil edəcək. Sevdiyiniz hər kəslə ortaq dil tapacaqsınız. Mübahisələr üçün heç bir səbəb olmayacaq, amma ümumi planlar mütləq ortaya çıxacaq. Romantik sürprizlər mümkündür. Ailədə kiçik anlaşılmazlıqlar yarana bilər. Adi günlərdən fərqli olaraq yaxınlarınızla kəskin mübahisələr etməyin. Təmaslardakı harmoniya az sonra bərpa olunmalıdır. Münaqişəyə səbəbkar olmayın, qarşı durmaya yol verməyin. İnteriyer predmetləri və mebel almaq üçün əlverişli zamandır. Çoxdan planlaşdırdığınız müzakirələrə günün ikinci yarısında başlayın. Köhnələn, aktuallığını itirən münasibətləri bərpa etmək şansları var. Yaxın ətrafınızdakı insanların fikirlərinə laqeyd yanaşmayın. Bugün loteriya oynamaq istəyə bilərsiniz, çünki bugün şanslı gününüz ola bilər. Günün sonunda bir qədər maliyyə itkisi olacaq, ona görə də buna hazır olun. Bugün işinizdə çox diqqətli olmalısınız. Yox, deməyin vaxtıdır. Dəriniz hələ də problem sahəsidir. Yemək tərzinizdə və yaşayış tərzinizdə bəzi dəyişikliklər edin. Oxatan. Çamadanınızı yığarkən ehtiyacınız olan hər şeyin yanınızda olduğundan əmin olun. Siyahı hazırlayın, ciddi münasibət və diqqət tələb edən işlərə laqeyd yanaşmayın. Təyin edilmiş görüş, planlaşdırılmış işi unutmayın. Kiçik maliyyə itkiləri uğursuz alış-veriş istisna deyil. İşdə rəhbərlik sizə həlim yanaşdığı üçün xüsusi problemlər yaranmayacaq, yetərincə uğurlu gündür. Yeni məqsədlər və hədəfləri müəyyənləşdirə bilərsiniz. İndiyədək öhdəsindən gəlməyəcəyinizi düşündüyünüz işləri başa vura bilərsiniz. Son vaxtlar sürəkli mübahisə və ixtilafda olduğunuz insanla barışın. Əməkdaşlıq, tərəfdaşlıqla bağlı razılığa gələ bilərsiniz, səfərlərlə bağlı bəzi layihələr gündəmdə olacaq. Daxili çətinliklərinizin yeganə səbəbi ətrafınızın problemlərinə həll yolları istehsal etməkdən yorulmağınızdır. Bugün yalnız öz istəklərinizin ön planda olacağı işlərlə məşğul olmaq istəyəcəksiniz. Yolunuz üstündə maneələr olsa belə planlaşdırdığınız işlərdən vaz keçməyin. Bəzi ciddi işlərdə uğur qazanmaq, mühüm qələbələrə imza atmaq şansınız olacaq. Günün ilk yarısı təhsil üçün əlverişli olacaq. Əvvəllər nəyin çox çətin göründüyünü tez anlayacaqsınız, sizə lazım olan hər şeyi xatırlayacaqsınız. Sonradan təşkilati məsələləri həll etmək, sənədləri tərtib etmək, dövlət qurumları ilə əlaqə saxlamaq üçün uyğun vaxt gələcək. Xırda detallara diqqətiniz çox faydalı olacaq, hətta kiçik səhvlərdən də qaçacaqsınız. Sevdiyiniz insanla səmimi olun. Hiləgərliyə və ya hissləri gizlətməyə ehtiyac yoxdur. Yaradıcılıq fəaliyyətində uğurlar istisna deyil. Yeni hobbi ola bilər. Əhəmiyyətli məbləğdə gəlir əldə edəcəksiniz. Axşam saatlarında aktiv istirahəti seçin. Yaxınlarınızla münaqişə etməyin. Onların tənqidlərinə və birmənalı olmayan iradlarına aqressiv reaksiya verməyin. Umuqüsü üçün heç bir səbəb yoxdur. Jupiter ilə sizə şanslı təəssüratlar göndərir, 39, 21, 7, 4 və 13 nömrələri sizə çoxlu uğurlar gətirir. Xüsusilə mənzil almaqda maraqlısınızsa, bugün daşınmaz əmlak almaq üçün ideal gündür. Hazırda sağlamlığınızı daha yaxşı hiss edirsiniz.
İmmunitet sisteminizi güçlendirecek ve özünüzü uzun ve keyfiyetli yuhu ile mükafatlandıracak gıdalar yiyin. Özünüze karşı dürüst olun. Oğlak. Komplimentler ve küçük sevgi alametleri münasibetlerinizi güçlendirebilir. Tənha oğlaklar flört etmeye çalıştıkları şir bürcünü çoxlu tərif etmelidir. İnsan psixologiyasının nüanslarını anlamağa çalışın. Gerekli insanla münasibetleri aktivleştirin. Peşekar fəaliyyət və yaradıcılıq müstəvisində sizi yeni üfüqlər gözləyir. Yeni məngədə doğru əzmlə addımlamaq istəyənlər üçün münasib zamandır. Tələsik qərarlar qəbul etməyin, vurnuxmayın. Ehtiyatlı davranın, avanturizmə qapılmayın. Yeni yollar arayanda, risk edəndə, situasiyanın tələbi ilə hiləgərliyə əl atanda sayıq davranın. Fikirlərinizdən güzəştə getməyən bir quruluşunuz olsa da, bugün hadisələrə baxışınızda görünən bir gərginlik olacaq. Ətrafınıza mürtəcəsiniz və heç kimin fikrini qəbul etmək istəmirsiniz. Günün birinci yarısına mühüm görüşlər və danışıqlar planlaşdırılmalıdır. Bu zaman hətta əvvəllər razılaşa bilmədiyiniz insanlarla belə ümumi dil tapmaq sizin üçün asan olacaq. Əvvəllər sizi lazımınca qiymətləndirməyən insanlar səhv etdiklərini başa düşəcəklər və münasibətlər qurmağa çalışacaqlar. Daha sonra diqqətinizi gündəlik fəaliyyətlərə yönəltməli olacaqsınız. Onlar gözlənilmədən uzun çəkə bilər, məlum olacaq ki, siz nəyisə nəzərdən qaçırmışsınız. Ancaq hər şeyin öhdəsindən gələ bilərsiniz. Çətinliklə qarşılaşsanız, ətrafınızda onlara qalib gəlməyinizə kömək edəcək insanlar olacaq. Sərfəli anlaşmalar istisna deyil. Əmlak məsələlərini uğurla həll edə bilərsiniz. Yaxşı gəlir əldə etməyinizə imkan verəcək məlumat alacaqsınız. Axşam saatları gəzinti və aktiv istirahət üçün yaxşı zamandır. Günün ikinci yarısında biznes və kommersiya işlərində xüsusilə diqqətli davranın. Maraqlandığınız insanla təmasları aktivləşdirin. Onun hisslərindən xəbər tutsanız, lap yaxşı olar. Laqeyd, təkəbbürlü insan təsiri bağışlamayın. Axşam saatlarını ailənizə həsr edin. Maşınla səyahət etmək çox əyləncəli olsa da, sizə çoxlu problem yarada bilər. Hər şeyə hazır olun. 29 və 11 rəqəmləri sizə şans gətirəcək. Gözlənilməz gəlirlər sizi gözləyir. Həyatınızda etməyə çalışdığınız dəyişikliklərə uyğun olmağa çalışın. Başlanğıc üçün pəhrizinizi dəyişdirin. Səhhətiniz ümumiyyətlə yaxşıdır. Siz təmənnasızsınız və hər zaman başqası üçün canınızı verməyə hazırsınız. Təəssüf ki, bu yolla acı dərs alacaqsınız. Dolça. Dolçalar bugün həyatı sevmək, hədiyələr almaq, yaxşı dinləyici olmaq və yaxşı işlər görmək üçün güclü mövqedədirlər. Günün emosional fonu əlverişli deyil. Sakitliyə riayət etmək, çətin vəziyyətlərdə soyuqqanlı qalmaq çətindir. Belə situasiyalar az olmayacaq. Təmkinli davranın. İşdə həmkarlar və rəhbərliklə fikir ayrılıqları münaqişəyə, qarşılıqlı iradlar mübadiləsinə, işə heç bir dəxli olmayan söhbətlərə çevrilməsin. Həmkarlarınızla münasibətlərdə diqqətli və sayıq olun, qəfil səfər zərurəti yarana bilər. Günlə bağlı planlarda sürəkli və ən başlıcası, sürətli dəyişikliklər etmək gərəkdir. Yaxın ətrafınızdakı insanların çoxsaylı məsləhətləri sizi çaşdıra bilər. Məqsədə doğru optimal yolu arayın, dürüst qərarlar qəbul edin. Gözlənilməz hədiyə və çox maraqlı təkliflərin alınması istisna deyil, düşündüyünüz məsələlərin qəbul olunması sizin üçün xoşbəxtlik mənbəyi olacaq. Siz ambisiyalarınızla bağlı özünüzü idarə edə bilməzsiniz. Həyatınızı həddi aşmadan idarə etmək sizə çox şey verəcəkdir. Şərtlər sizin tərəfinizdədir, səhər qərar verməyə vaxt ayırın. Çox güman ki, hər şeyi düşünmək və ölçmək üçün bir az vaxt lazım olacaq. Sizi yaxşı tanıyan insanlar sizə yaxşı məsləhətlər verə bilər, lakin onlar həmişə mülayim olmayacaqlar. Tənqidi ifadələrdən inciməməyə çalışın. Günün ikinci yarısı yaxşı keçəcək. Yeni bir iş götürmək üçün uyğundur. İstədiyiniz nəticəyə nail olmaq gözlədiyinizdən daha asan olacaq. Həm işgüzar görüşlər, həm də şəxsi görüşlər yaxşı keçəcək. Yeni tanışlarla ortaq dil tapmaq üçün çox səy göstərməyə ehtiyac yoxdur. Axşam saatları qohumlarla təmaslar, ailə ilə bağlı məsələlərin müzakirəsi üçün əlverişlidir. Enerjili olun. Yaşam potensialınızın səviyyəsi yüksəkdir. Özünüzü yaxşı hiss edəcəksiniz. Maliyyə məsələlərində ehtiyatlı olun.
Qənaətcil davranın, gərəksiz əşyalara pul xərcləməyin. Axşam saatlarında normal istirahət edin. Bugün kiçik bir macera düşərgəsinə getmək zehni və bədən sağlamlığınız üçün çox faydalı olacaq. Bugün həmişəkindən daha yavaş templi bir gün yaşayacaqsınız. Ancaq bu, rahatlamağa və cavanlaşmanıza kömək edəcək. Bugün sizə lazım olan optimizmdir. Zamanın şərtlərinə baxmayaraq, müsbət günlər qarşıdadır. Pulunuzu ağılla xərcləyin və bir şey səhv olarsa, gün ərzində bir az ehtiyat pulunuz olsun. İmmunitetinizin hər cür çətinliklərə tab gətirə bilməsi üçün xırda şeylərə daha çox diqqət yetirməli, fit olmağa çalışmalı, daha sağlam qidalanmalısınız. Dolçalar dəyişməyə meyillidirlər. Sevdiklərinizə layiq olduqları vaxtı ayıraraq onları sevindirə biləcəksiniz. Balıq. Münasibətləri inkişaf etdirməyin ən yaxşı yolu əvvəlcə özünüzü inkişaf etdirməkdir. Özünüzə bu qədər tənqidi yanaşmayın, münasibətləriniz üçün yaxşı nümunə olacaqsınız, yeni layihələrə başlamaq üçün əlverişli zamandır. Tapşırıqları vaxtında yerinə yetirin. Səhhətinizə fikir verin. Qətiyyətli və iradəli davranış indiyədək uğursuzluqla qarşılaşdığınız sahələrdə irəliləyişlərə imkan verəcək, çox uğurlu gündür. Çoxdan bəri həyata keçirmək istədiyiniz layihəni reallaşdıra biləcəksiniz. Yeni tanışlıqlar, rəğbət bəslədiyiniz insanlarla görüşlər istisna deyil. İntuisiyanız kəskindir. Peşəkar fəaliyyət müstəvisi ilə yanaşı, şəxsi münasibətlərdə diqqətli davranın, maddi azadlığınız üçün istənilən şərti hədəf olaraq təyin edə və şəxsi istəkləri zihninizdəki ictimai hadisələrlə məharətlə uzlaşdıra bilərsiniz. Ailənizin şəxsi problemləri bugün gündəmə gələ bilər. Səhhətinizdə problem ehtimalı azdır. İşlər çox olsa belə ifrat yorğunluq hiss etməyəcəksiniz. Sağlamlıq prosedurları üçün əlverişli zamandır. İmiclə eksperimentlər aparmaq olar, iş və bizneslə bağlı məsələlərin həllinə diqqət yetirməyə dəyər. Böyük uğurlar əldə etmək, peşəkar mövqelərinizi möhkəmləndirmək şansı yaranacaq. Bəzi balıqlar gəlirlərini əhəmiyyətli dərəcədə artırmağa imkan verəcək təkliflər alacaqlar. Gün gözlənilməz və heyrətamiz hadisələr olmadan tamamlanmayacaq. Onlardan necə faydalanacağınızı anlamaq çox çəkməyəcək. Qeyri-adi tanışlıqlar mümkündür, sizdə güclü təəssürat yaradacaq insanlarla görüşlər çox məsələlərə fərqli baxmağınıza səbəb olacaq. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın, izlədiyiniz üçün təşəkkürlər.